Xəbərə keçməzdən öncə videonu bəyənib kanala abunə olmağı və zınqrova basmağı unutmayın. İndidən təşəkkürlər. İyulun 9-unda saat 11:00 radələrində Binəqədi rayon polis idarəsinin 4-cü polis şöbəsinin rəisi polis polkovnik leytenantı Rahib Müzeyevin istirahət otağında özünü xidməti silahı ilə ürək nahiyəsindən bir dəfə atəş açmaqla öldürməsi ilə bağlı baş prokurorluğa məlumat daxil olub. Bu barədə Baş Prokurorluğun mətbuat xidməti məlumat yayıb. Hazırda Baş Prokurorluğun İstintaq İdarəsinin və Daxili İşlər Nazirliyinin əməkdaşları hadisə yerindədir. İctimaiyyətə yaxın vaxtlarda ətraflı məlumatın verilməsi təmin ediləcək. 12:04 Binəqədi rayon polis idarəsinin 4-cü polis şöbəsinin rəisi xidməti otağında intihar edib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin məlumatına görə Binəqədi rayon polis idarəsinin 4-cü polis şöbəsinin rəisi Rahib Müzeyev bu gün səhər saatlarında xidməti otağında tabel silahından istifadə etməklə intihar edib. Faktla bağlı rayon prokurorluğunda araşdırma aparılır. Rahib Müzeyev polis general mayoru Sahib Müzeyevin qardaşıdır.